Ukrayna Silahlı Qüvvələri Xerson şəhərində Antonov Dəmiryol Körpüsünü sıradan çıxarıb. Bu barədə məlumatı Xerson Vilayət Administrasiyası rəhbərinin müşaviri Sergey Xlan açıqlayıb. Məlumata görə körpünün sıradan çıxarılması işğalçı rus ordusunun Xerson vilayətində logistikasını çətinləşdirib. Ukrayna ordusunun zərbəsindən sonra körpü ilə hərəkət mümkün deyil. Xatırladaq ki, bir neçə gün əvvəl Ukrayna ordusu Xerson şəhərini Dnepr çayının sol sahili ilə birləşdirən Antonov körpüsünə HIMARS raket sistemi ilə zərbə endirib. Körpü ilə hərəkət tamamilə dayandırılıb. Britaniya kəşfiyyatının məlumatına görə körpülərin sıradan çıxarılmasından sonra Xerson vilayətinin işğal altında olan digər ərazilərlə əlaqəsi kəsilib.